Cavan Çiçək Mərkəzi 3-cü mərtəbə. Mağazin nömrəsi 47. 47 sayılı mağazdayıq. Burada WhatsApp nömrəsi də var. Yəni hansı ayaqqabıdan xoşunuz gəlsə, bu WhatsApp nömrəsini atıb, yəni əlaqən altın yaxşı şahs aşağı. Məlumat əldə edə bilərsiniz yəni ayaqqabı haqqında. Bu WhatsApp nömrəsi var. 24 saat aktiv. Bəs bu balaca uşaq ayaqqabıları. Cürbəcür bazı uşaq ayaqqabılar var. İndi qiymətlər də 15 manat deyir də qardaş. Soruşdum. Qiymətlər 15 manat, standart 15 manat. Mən elə bildim dəyişik qiymətlərdə. Deyir, indirimdə olduğundan 15 manat adamız. Rusiya və Türk istehsalı olan ayaqqabılardır. Biz istifadə edirik. Yəni xatırladım ki, əziz izləyicilər, yəni hansı ayaqqabıdan xoşunuz gəlsə, yəni bu ayaqqabını screenshot eləyib, yəni çəkilini çəkib göstərdiyim WhatsApp nömrəsinə ata bilərsiniz. Bax, bu WhatsApp nömrəsidir. Kərvan Çiçəyi Mərkəzi 3-cü mərtəbədəyik. Hal-hazırda Sumqayıt şəhəri Kərvan Çiçəyi Mərkəzi 3-cü mərtəbə. Gördüyünüz ayaqqabıların hamısı indirilmədir. Əsasən hamısı uşaq ayaqqabılardır, yəni az yaşlı uşaq ayaqqabısıdır. Böyük ayaqqabı yoxdur. Bəlkə də var, indi yuxarı cəqilər də var. Qiymətdə 15 manat hamısı. Kiminsə nə əlaqə sualı olsa, yəni bu WhatsApp nömrəsindən əlaqə saxlaya bilər. Ayaqqabılar var burada. Krasovkalar da. Gördüyünüz bu məhsullar hamısı yəni endirilədir. Amma demək görə də 15 manat deyil.
Bu bir-birindən gözəl formada, gözəl növdə, gözəl çəkiddə, yəni bu da qapaq. Yəni rəng belənk, yəni hər həm bir zövqü var da indi söz. Cürbəcür. Hatırladım ki, əziz izləyicilər, Kərvan Ticaret Mərkəzi 3-cü mərtəbə 707 saylı mağazdayıq. Burada da WhatsApp ilə çıxdıq. Bu da bu şərtdir, mağazda.